Azərbaycanın müdafiə naziri general polkovnik Zakir Həsənov Ermənistanın sərhəddə törətdiyi təxribatlara münasibət bildirib. Nazir iyulun 28-də Amerika Birləşmiş Ştatlarının Oklahoma ştatının gubernatoru John Kevin Stitt'in başçılıq etdiyi və həmin ştatın Milli Qvardiyasının komandanı general-mayor Michael Thompson'un təmsil olunduğu nümayəndə heyəti ilə görüşüb. Həsənov azad edilmiş ərazilərdə, o cümlədən Ermənistan-Azərbaycan dövlət sərhəddində yaranmış son vəziyyətə toxunaraq bugün baş verən insidentlə bağlı onlara ətraflı məlumat verib. Gərginliyin artırılmasına görə məsuliyyətin Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşdüyünü qeyd edib.